Oktyabrın 9-da saat 21:30 radələrində Bakı Qazax yolunun Yevlax rayonu ərazisində ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Toyota markalı avtomobil yük maşını ilə toqquşub. Qəza nəticəsində minik avtomobilinin sürücüsü Cavid İsmailzadə hadisə yerində vəfat edib. Qeyd edək ki, məlumatlara görə Cavid İsmailzadə Nərmanov rayon polis idarəsinin əməliyyat işləri üzrə rəis müavini idi. Onun atası polkovnik Namiq İsmailov isə əvvəllər Binəqədi və daha sonra Abşeron rayon polis idarəsinin rəisi olub. Faktla bağlı araşdırma aparılır.